Salam. Yunanıstan parlamentinin üzvləri dünən gecə səhərə qədər davam etmiş danışıqların ardından 3-cü yardım planı layihəsini dəstəkləyiblər. Təklif olunan planda vergilərin artırılması və xərclərin azaldılması nəzərdə tutulur. Əvəzində ölkəyə təxminən 85 milyard avro yardım ediləcək. Yardım planının şərtləri cümə günü Avrozona Maliyyə Nazirləri tərəfindən müzakirə ediləcək. Parlamentdə yardım planının lehinə 222 deputat səs verib, əleyhinə 64, bitərəf isə 11 millət vəkili olub. Keçmiş Kuba lideri Fidel Castro xalqa açıq məktubunda Kubada ABŞ səfirliyinin yenidən fəaliyyətə başlamasından bəhs etməyib. Əvəzində cənab Castro ABŞ-ın 2-ci dünya müharibəsindən sonrakı xarici və iqtisadi siyasətini tənqid edib və ABŞ-ı Kubaya milyonlarla dollar borclu olmaqda ittiham edib. Məktub Fidel Castro'nun 89 yaşı münasibəti ilə dərc edilib. Havana'da ABŞ səfirliyi cümə günü açılacaq və açılış mərasimində ABŞ-ın dövlət katibi John Kerry də iştirak edəcək. Kanadalı Spencer Seabrook slackline üzrə yeni dünya rekorduna imza atıb. O, 290 metrlik yarğanın üzərində heç bir təhlükəsizlik kəməri olmadan 64 metr məsafəni qət edib. Slackline adi kəndirbazlıqdan çatının daha boş çəkilməsinə görə fərqlənir. Ona görə də kəndir ayaq altında daha çox yerlənir. Bizi Facebook, Twitter və Instagramda da izləməyi unutmayın. Görüşənədək.